gün Misya Medya Grupunun ofisinde Nizami rayonunun sakini olan 1. Qarabağ müharibəsi şəhidlərinin ailə üzvlərinin bir qrupu ilə görüş keçirdik. Medya qrupunun rəhbəri Ramin Əhmədovun tövsiyəsi əsasında təşkil olunmuş görüşdə erməni təcavüzünün tanınılması İctimai Birliyinin sədri Səriyə Müslümqızı da iştirak edib. Misya Medya Grupunun baş redaktoru Nicat Dağlar qonaqları salamlayaraq, onları bayram münasibəti ilə təbrik edərək təmsil etdiyi media qrupunun həyata keçirdiyi sosial layihələrdən danışıb. Nicat Dağlar həmçinin şəhid ailələri və qazilərin yaşayış səviyyəsinin yüksədilməsi istiqamətində dövlətin həyata keçirdiyi tədbirlərdən də ətraflı şəkildə bəhs edərək, Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban xanım Əliyevanın şəhid ailələri və qazilərə doğma münasibət göstərməsinə diqqət yönəldib. Şəhid ailələrinin təmsilçiləri də dövlətin onlara göstərdiyi yüksək münasibətdən razı qaldıqlarını bildiriblər. İctimai Birlik sədri, tanınmış yazar Səriyə Müslümqızı da öz növbəsində Nizami rayonunda şəhid ailələri və qazilərə göstərilən diqqətdən danışıb və Misya Media Qrupunun sosial layihələrinin təqdirə layiq olduğunu vurğulayıb. Sonda qonaqlara Misya Media Qrupunun bayram hədiyələri təqdim olunub. Sevinç Hüseynova, Elvin Məmmədov, Samir Hüseynov, Heydər Həsənli, Misya TV.